Антон Павлович Чехов. Qadası. İstefaya çıxmış kollec asessoru Plemyannikovun qızı Olenka öz həyətlərində eyvanda əyləşib fikrə getmişdi. Hava isti idi. Milçəklər adamın zəhləsini tökürdü. Axşamın tezliklə düşəcəyini düşünmək adama ləzzət verirdi. Şərq tərəfdə tufan olacağını xəbər verən qala buludlar sürünüb gəlirdi və hərdən bir oradan gələn nəmişlik duyulurdu. Tivoli adlı əyləncə bağını icarəyə götürmüş antreprenyor Kukin həyətin ortasında dayanmışdı. O da bu həyətdə Fliegel'də olurdu. Kukin göyə baxıb məyus bir səslə deyirdi. Yenə də yağış yağacaq. Elə bil qəsdən hər gün yağış, hər gün yağış. Mən öldüm axı, mən müflis oldum, hər gün olmazın zərər eləyirəm, O, əllərini bir-birinə vurub, Olenkaya müraciətlə davam elədi. Olga Simyonovna, bizim həyatımızı görürsüz də, ağlamalıdır, işləyirsən, əziyyət çəkirsən, gecələr yatmırsan, hey fikirləşirsən ki, nə tər eləyim ki, yaxşı olsun axırı. Bir tərəfdən cəmaat nadandır, vəhşidir, cəmaata ən yaxşı operettanı, gözəl kupletçiləri göstərirəm, ancaq onlara bu mu lazımdır? Məyər cəmaat bundan bir şey başa düşür, onlara lağlağı lazımdır, onlara bayağı şeylər göstər. Digər tərəfdən də bir bu havaya fikir verin, az qala hər axşam yağış yağır. Mayın ki onundan başlayıb bütün mayı, bütün iyunu yağ ki yağasan dəhşətdir. Cəmaat tamaşalara gəlmir. Bəs mən icarə haqqı verirəm, verirəm. Artistlərin haqqını verirəm, verirəm. Ertəsi gün, axşamüstü göydə yenə də qara buludlar göründüyüdə, Kukin əsəbi bir qəhqəhə ilə dedi. Çarə nədir? Qoy yaxsın. Qoy bağı lap sel aparsın. Lap mənim özümü də aparsın. Görün bu dünyada, nə də o dünyada üzüm gülməsin. Qoy artistlər məni məhkəməyə versinlər. Məhkəmə nədir? Qoy lap Sibirə göndərsinlər məni, qoy boynumu vursunlar. Hə, üçüncü günü də eynən. Olenka Kukinə dinmədən, ciddiyyətlə qulaq asır, bəzən də onun gözləri yaşarırdı. Nəhayət, Kukini basan bədbəxtlik Olenkanı mütəəssir elədi və o Kukinə bənd oldu. Kukin qısa boylu, arıq, sarbəniz bir adam idi. Gicgahlarındakı saçlarını darıyardı. Nazik cır səslə danışır, danışanda da ağzını əyərdi. Onun üzündən həmişə məyusluq ifadəsi oxunardı. Buna baxmayaraq, o Olenkada həqiqi, dərin bir hiss oyada bilmişdi. Olenka həmişə bir adamı sevirdi və bunsuz yaşaya bilmirdi. Qabaqlarda atasını sevirdi. İndi atası qaranlıq bir otaqda, kresloda xəstə halda əyləşib, ağır-ağır nəfəs alırdı. Bəzən ildə bir dəfə Bryanskdan onu yoluxmağa gələn xalasını sevirdi. Bundan əvvəlsə, natamam gimnaziyada oxuyanda, ona fransız dilindən dərs verən müəllimi sevirdi. O, mülayim, açıq ürəkli, adamların halına qalan bir qız idi. Çox sağlam, baxışları mehriban və yumşaq idi. Kişilər onun dolğun çəhrayı yanaqlarına, qara xallı yumşaq, ağ boynuna, ürəyinə yatan bir şeyə qulaq asarkən üzündə əmələ gələn mehribancasına sadəlöv təbəssümünə baxdıqda, niyə, bəd deyil, deyə fikirləşir və onlar da gülümsüyürdülər. Qonaq gəlmiş xanımlarsa, ona valeh olaraq söhbətin şirin yerində birdən onun əlindən yapışıb, qadası deməkdən özlərini saxlaya bilmirdilər. Olenkanın yaşadığı ev, şəhərin qırağında, Tivoli bağının yaxınlığındakı Qaraçılar məhəlləsində idi. O, bu evdə anadan olmuşdu və vəsiyyətnamədə ev onun adına yazılmışdı. Bağda çalınan musiqini, fişənglərin fışıldayıb açıldığını Olenka axşamlar da, gecələr də eşidirdi. Ona elə gəlirdi ki, Kukin öz taleyi ilə vuruşur, özünün başlıca düşməni olan laqeyd cəmaata bir həmlə ilə qalib gəlir, ürəyi xoş arzularla çırpınırdı, yuxusu qaçırdı və Kukin şəhərə yaxın evə qayıtdıqda, Olenka yataq otağının kiçik pəncərəsini tıqqıldadaraq
yalnız üzünü və bir çiynini pərdənin dalından ona göstərib, nəvazişlə gülümsəyirdi. Kukin Olenkaya evlənmələrini təklif elədi və onlar evləndilər. Kukin onun boynunu və dolğun çiyinlərini əməlli başlı gördükdə, əllərini bir-birinə vurub, qadası, dedi. Kukin xoşbəxt idi, lakin toy günü və sonraki gecə yağış yağdığından məyusluq ifadəsi onun üzündən silinmədi. Toydan sonra yaxşı yaşayırdılar. Olenka onun kassasında əyləşib, bağda qayda qanuna nəzarət eləyir, maliyyə məsələlərini qeydə alır, maaş verirdi və onun sevimli, işıqlı, sadəlöv təbəssümü, çəhrayı yanaqları gah kassanın kiçik pəncərəsində, gah səhnə arxasında, gah da bufetdə görünürdü. Olenka indi öz tanışlarına deyirdi ki, dünyada ən gözəl, ən vacib və lazımlı bir şey varsa, o da teatrdır. Yalnız teatrda həqiqi zövq alıb bilikli və insanpərvər bir adam olmaq mümkündür. O deyirdi, ancaq görək cəmaat bunu başa düşürmü? Cəmaata elə lağlağı lazımdır. Dünən biz o Faust tərs üzünə əsərini göstərirdik. Demək olar ki, lojaların hamısı boş idi. Amma Vaniçka ilə mən bayağı bir şey göstərsəydik, inanın ki, teatr ağzına qədər dolu olardı. Sabah Vaniçka ilə mən Orfeya cəhənnəmdə əsərini göstərəcəyik. Gəlib baxın. Kukin teatr və aktyorlar haqqında nə deyirdisə, Olenka da onu təkrar eləyirdi. İncə sənətə göstərdiyi laqeydliyi üçün və nadan olduğundan o da Kukin kimi cəmaata nifrət eləyirdi. Məşqlərə qarışıb aktyorların oyununu düzəldir, musiqi çalanlara göz eləyirdi. Yəni göz yetirirdi. Yerli qəzetdə teatr haqqında pis məqalə çıxdıqda ağlayırdı və izahat üçün redaksiyaya gedirdi. Aktyorlar onun xətrini istəyirdilər. Onu Vaniçka ilə mən və qadası adlandırırdılar. Olenkanın onlara yazığı gəlirdi və onlara biraz əl borcu verirdi. Aktyorlar onu aldatdıqdasa, xısın-xısın ağlayırdısa da, ərinə şikayət eləmirdi. Qışı da pis dolanmadılar. Şəhər teatrına bütün qışı icariyə götürdülər. Teatrı gah Malorusiya aktyorlar dəstəyinə, gah Foksçuya, gah da yerli həvəskarlara kirayə verirdilər. Olenka kökəlir və günü yaxşı keçdiyindən çiçək kimi açılırdı. Kukin isə arıqlayıb saralırdı və bütün qışı işlərinin pis getməməsinə baxmayaraq çox zərər elədiyindən şikayətlənirdi. Gecələri öskürürdü. Olenka isə ona böyürtkən və cökə çiçəyinin şirəsini içirdir, bədənini adikolonla sürtürdü. Onu özünün yumşaq şalına bürməliyirdi. Olenka onun saçlarını sığallayaraq tamamilə səmimiyyətlə deyirdi. Sən mənim gözəlimsən, sən mənim qəşəngimsən. Böyük pəhrizdə Kukin aktyorlar dəstəsi yığmaq üçün Moskvaya getdi. Olenka isə onsuz yata bilməyib həmişə pəncərənin qabağında əyləşərək ulduzlara tamaşa eləyirdi. Bu zaman o, özünü toyuq hinində xoruz olmayanda bütün gecəni yatmayıb narahat olan toyuqlarla müqayisə eləyirdi. Kukin Moskvada yubanırdı. O yazırdı ki, müqəddəs bayrama kimi qayıdacaq və məktublarında Tivoli haqqında sərəncamlar göndərirdi. Lakin pəhriz bayramının axırıncı həftəsinin bazar ertəsi günü, axşamdan çox keçmiş birdən darvazanı zəhmlə döydülər. Kim idisə, ala qapını döyürdü, elə bil çəlləyi qumbuldadırdılar. Yuxulu aşbaz yalın ayaqlarını gölməçələrə vurub şapıldada-şapıldada darvazanı açmağa qaçdı. Darvazanın dalında kimsə boğuq, qalın səslə deyirdi, "Lütfən qapını açın, sizə teleqram var." Olenka əvvəllərdə ərindən teleqram alırdı, lakin indi nədənsə donuxub qaldı. O, titriyən əlləri ilə teleqramı açıb, bunları oxudu. İvan Petroviç gözlənilmədən vəfat elədi. Sərəncam gözləyirik. Tək günü fəfi ediləcək. Teleqramda elə beləcə də fəfi və bir də anlaşılmayan əbbəl sözləri yazılmışdı. Teleqramı Operetta Artistləri dəstəsinin rejissoru imzalamışdı. Əzizim, deyə Olenka hönkürdü. Mənim sevimli Vaniçkam, əzizim, mən sənə niyə rast gəldim axı? Niyə mən səndən tanış olub səni sevdim?
yazıq Olinkanı, zavallı və bədbəxti kimə tapşırıb getdin? Kukini tək günü Moskvada, Vaqankovda dəfn elədilər. Olinka evə çərşənbə günü qayıtdı və otağa girən kimi üzü qoyulu yatağa sərilib elə bərkdən hönkürdü ki, səsi küçədə və qonşu həyətlərdə eşidildi. Qonşular xat çəkərək, qadası, deyirdilər. Yazıq Olga Simyonovna, gör, özünü necə həlak eləyir. Sonra bir gün Olinka kədərli və dərin bir yas içərisində günorta duasından qayıdırdı. Təsadüfən tacir Babakeyevin taxta ambarının müdiri, Olinkanın qonşusu Vasili Andreyeviç Pustovalov kilsədən gəlirdi. Onlar yan-yana yeriyirdilər. Pustovalov başına həsir şilyapa qoymuş, əyninə ağ jilet geymişdi. Jiletindən qızıl zəncir asılmışdı. Pustovalov tacirdən çox mülkədar oxşuyurdu. Pustovalov Olinkanın halına qalaraq təmkinlə deyirdi. Olga Simyonovna, hər bir şeyin öz qayda qanunu var. Əgər yaxın adamlarımızdan biri vəfat eləyirsə, demək Allahın əmri belədir və biz belə hallarda özümüzü ələ almalıyıq. Səbirlə buna dözməliyik. O, Olinkanı ala qapıya qədər yola salıb, salamatlaşaraq yoluna davam elədi. Bundan sonra Pustovalovun təmkinli səsi bütün günü onun qulağında cingildiyirdi və gözlərini yumar-yummaz Pustovalovun qara saqqalı xəyalında canlanırdı. O, Olinkanın çox xoşuna gəlmişdi. Görünür, o da Pustovalova təsir bağışlamışdı. Çünki bir az sonra yaşlı bir arvad onun yanına qəhvə içməyə gəldi. Olinkanın yaxşı tanımadığı bu arvad stolun dalında əyləşən kimi Pustovalovdan onun yaxşı, abırlı bir adam olduğundan danışdı. Axşama Pustovalov özü də təşrif gətirdi. O çox oturmadı, 2-3 dəqiqə əyləşib az danışdı. Lakin Olinka ona vuruldu. Ona elə bənd oldu ki, bütün gecəni yatmayıb, qızdırırmış kimi istidən yandı. Səhər açılandasa, yaşlı arvadın dalınca adam göndərdi. Çox çəkmədən onu nişanladılar, sonrasa toy oldu. Pustovalovla Olinka toydan sonra çox yaxşı yaşayırdılar. Pustovalov adətən nahara qədər ambarda olurdu. Sonra işlərinin dalınca getdiyi də onu Olinka əvəz eləyirdi. Olinka axşama kimi ambarda olub haqq hesabları yazır və mal buraxırdı. O, alıcılara və tanışılara belə deyirdi. İndi taxta ildən ilə 20% bahalaşır. Arxayın olun, əvvəllər biz yerli taxtal veriliyirdik. Amma indi Vasiçka taxta dalınca hər il gərək Magilov quberniyasına getsin. O, dəhşətə gəlib hər iki əli ilə yanaqlarını örtüb deyirdi. Bəs qiymətlər, qiymətləri demirsiz. Olinkaya elə gəlirdi ki, artıq çoxdandır taxta al verilir. Həyatda ən vacib, ən lazımlı bir şey varsa, o da taxtadır. Tir, girdə şalban, ensiz taxta, pərdi taxtası, şalban yanı sözləri onun üçün ən əziz və doğma sözləri idi. Gecələri yatdıqda yuxuda qalaq-qalaq uzun taxtalar, şəhərdən uzaqlara taxta şalban daşıyan nəhayətsiz arabalar görürdü. Yuxuda görürdü ki, uzunu 12 arşın, eni 5 verşok olan şalbanlar ayağa qalxaraq taxta ambarına hücum eləyir. Şalbanlar, tirlər bir-birinə dəyib, quru ağac kimi zil bir səs çıxarırdı. Hər şey yerə düşür, yenə də dikələrək bir-birinin üstünə qalaqlanırdı. Olinka yuxuda qışqırırdı. Pustovalov isə nəvazişlə deyirdi, əzizim Olinka, sənə nə olub, xat çək. Ərinə fikirləşirdisə, Olinka da eynən fikirləşirdi. Əgər o otağın isti olduğunu və ya işlərin indi yavaş-yavaş getdiyini düşünürdüsə, Olinka da belə düşünürdü. Onun əri heç bir əyləncə sevməzdi. Bayramlarda evdən bayra çıxmadığı üçün o da belə eləyirdi. Tanışlar deyərdilər, siz həmişə ya evdə olursunuz, ya da kantorda. Qadası, teatra gedin, bir sirkə gedin. Olinka təmkinlə cavab verirdi. Vasiçka ilə mən teatra getməyə vaxt tapmırıq. O teatrlarda güya yaxşı nə var ki? Pustovalov və Olinka şənbə günləri gecə duasına, bayramlarda səhər duasına gedirdilər və kilsədən qayıtdıqda şəfqətli bir üzlə yanaşı gedirdilər. Hər ikisindən yaxşı ətir qoxusu gəlirdi və Olinkanın ipək paltarı həzin-həzin xışıldayırdı. Evdəsə yağlı çörəklə və cürbəcür mürəbbələrlə çay içib üstündən
kətək yərdilər. Hər gün günorta üstü həyətdən darvazanın o tərəfinə, küçüyə borş, ət və ya ördək qovurmasının iyi, bəhriz günlərindəsə balıq iyi yayılırdı və darvazanın yanından keçənlərin iştahı açılırdı. Kantorda samavar həmişə qaynayırdı və alıcıları çayla bublikə qonaq eləyirdilər. Ər-arvad həftədə bir dəfə hamama gedər, oradan hər ikisi qızarmış halda yan-yana qayıdardılar. Olenka tanışlara deyərdi, pis deyil, Allah şükür, yaxşı yaşayırıq. Allah eləsin ki, hamı mənlə Vasiçka kimi dolansın. Pustovalov taxta dalınca Mogilyova getdiydə, o bərk darıxırdı və gecələri yatmayıb ağlayırdı. Polkun baytarı Smiriv bəzi axşamlar onlara gələrdi. Bu cavan oğlan onun evində, Fligeldə olurdu. Smiriv ona bəzi şeylər danışar və ya onunla kart oynayardı ki, bu da Olenkanı əyləndirərdi. Onun şəxsi ailə həyatından danışdıqları xüsusilə maraqlı idi. O, evli idi və bir oğlu da var idi. Lakin arvadı ona xəyanət elədiyi üçün ayrılmışdılar və indi arvadından zəhləsi gedirdi. Oğlunu saxlamaq üçün ayda ona 40 manat göndərirdi. Olenka bunlara qulaq astıqda, ah çəkib başını yırğalayır və ona yazığı gəlirdi. Olenka salamatlaşıb, əlində şam onu pilləkənə qədər yola salaraq deyirdi, Allah sizə kömək olsun, çox sağ olun ki, darıxmağa qoymursunuz, Allah ömrünüzü uzun eləsin, əzizim. O, ərini təqlid eləyərək, həmişə təmkinlə və ağıllı danışardı. Baytar pilləkənləri enib qapıdan çıxırdı, ancaq Olenka onu səsləyib deyirdi, Vladimir Platoniç, bilirsiniz nə var? Gəlsəz, arvadınızla barışasız. Heç olmasa onu oğlunuza bağışlayın. Axı uşaq hər şeyi başa düşür. Pustovalov qayıdıb gəldikdəsə, baytar haqqında və onun fəlakətli ailə həyatını sakitcə ona danışdı. Hər ikisi ah çəkib başlarını buladılar və yəqin ki, indi atasının xiffətini eləyən uşaqdan söhbət açdılar. Sonra nə fikirləşdilərsə, hər ikisi gəlib İsanın təsviri qarşısında dayanaraq iki qat baş əydi və Allaha dua elədilər ki, onlara övlad versin. Beləliklə Pustovalovlar bir-birlərini sevərək, həmişə bir-birlərindən razı qalaraq 6 il sakit və dinc yaşadılar. Lakin bir dəfə Vasili Andreyç ambarda doyunca isti çay içəndən sonra taxta buraxmaq üçün baş açıq bayıra çıxıb özünü soyuğa verdi və bərk azarladı. Onu ən yaxşı həkimlər müalicə eləyirdi, lakin xəstəlik üstün gəldi və 4 ay yatdıqdan sonra o vəfat elədi. Olenka yenə dul qaldı. O ərini dəfn eləyib ağlamağa başladı. Əzizim, məni kimə tapşırıb getdin? Mən yazıq, mən bədbəxt indi sənsiz necə yaşayacam? Ay cəmat, mən yetimə rəhminiz gəlsin. Olenka yaxasında matəm lenti olan qara paltar geyinirdi. Şlyapa qoymaqdan və əlcək taxmaqdan həmişəlik imtina eləmişdi. Hərdən bir o da kilsəyə və ya ərinin qəbri üstünə gedəndə evdən eşiyə çıxırdı. Rahibə kimi həmişə evdə olardı. Yalnız 6 ay keçdikdən sonra yaxasındakı matəm lentini çıxartdı və pəncərə taxtalarını açmağa başladı. Artıq bəzən onu öz aşbazı ilə birlikdə bazarlığa gedən görürdülər. İndi onun öz evində necə yaşadığını və evdə nələr baş verdiyini ancaq gümanla bilmək olardı. Məsələn, bundan bilirdilər ki, poçta tanış bir arvada rast gəldikdə deyirdi, Şəhərimizdə düzgün baytar nəzarəti yoxdur. Buna görə də xəstəlik çoxalıb. Bunun üzündən hey eşidirsən ki, cəmaat süddən xəstələnir. Atların və inəklərin nazarı onlara keçir. Əslinə baxsan, ev heyvanlarının sağlamlığına, adamların sağlamlığına göstərildiyi qədər qayğı göstərilməlidir. O, baytarın fikirlərini təkrar eləyirdi və indi hər şey haqqında onun yeritdiyi rəyi yeridirdi. Aydın idi ki, Olenka birisinə bağlanmadan bir ildə olsun yaşaya bilməzdi və özünün yeni səadətini evinin fligelində tapmışdı. Bir başqasını buna görə qınıyardılar, lakin Olenka haqqında kiminsə ağlına pis fikir gəlmirdi və onun həyatındakı hər şey onsuz da aydın idi. Nə o, nə də baytar onların münasibətində əmələ gəlmiş dəyişiklik haqqında heç kəsə bir söz demirdilər, bunu gizli saxlamağa çalışırdılar. Buna nail ola bilmədilər.
Çünki Olenka sir saxlayan adam deyildi. Polkda baytarla birlikdə xidmət eləyən qonaqlar onlara gəldikdə, Olenka çay süzərkən və ya süfrəyə axşam yeməyi gətirərkən, qaramala düşmüş cüzam xəstəliyindən, vərəm xəstəliyindən, şəhər qəssabxanalarından danışmağa başlayırdı. Baytarsa bərk xəcalət çəkərdi və qonaqlar getdikdən sonra onun əlindən yapışıb, hirslə deyərdi. Axı, səndən xahiş eləmişəm ki, bilmədiyin şey haqqında danışma. Biz baytarlar öz aramızda söhbət eləyəndə rica eləyirəm qarışmayasan, lap adamı təngə gətirirsən sən. Olenka ona heyrət və təşvişlə baxıb soruşardı. Valodiçka, bəs mən nədən danışam? Belə olduqda, Olenka göz yaşları axıdaraq, baytarı qucaqlayıb ona yalvarardı ki, hirslənməsin və hər ikisi özlərini xoşbəxt hesab eləyərdilər. Lakin bu xoşbəxtlik də uzun sürmədi. Baytar polkla birlikdə getdi, həmişəli getdi, çünki polku harasa az qala Sibirə dəyişmişdilər. Olenka yenə tək qaldı. İndi o tamamilə yalqız idi. Atası çoxdan vəfat eləmişdi və onun bir ayağı sınmış kreslosu Olenka yenə tək qaldı. İndi o tamamilə yalqız idi. Atası çoxdan vəfat eləmişdi və onun bir ayağı sınmış kreslosu toz içərisində çardaqda atılıb qalmışdı. Olenka arıqlamışdı, xarab olmuşdu. Küçəyə çıxdıqda yoldan ötənlər ona daha əvvəlki kimi baxmırdı, ona gülümsəmirdilər. Görünür, yaxşı günlər keçib geridə qalmışdı və indi məlum olmayan yeni bir həyat başlayırdı. Yaxşısı budur, onun haqqında fikirləşməyəsən. Olenka axşamlar eyvanda əyləşib, Tivolidən gələn musiqi səslərinə və fişənglərin necə partladıqlarına qulaq asardısa da, bunlar artıq onda heç bir fikir doğurmazdı. O, donuq nəzərlərlə boş həyatına baxar, heç bir şey haqqında fikirləşməz, könlü heç bir şey istəməzdi. Sonra gecə düşdüyü də gedib yatardı və yuxusunda boş həyatını görərdi, sanki özündən asılı olmayaraq yeyib içirdi. Başlıcası və ən pisi bu idi ki, artıq onun heç bir rəyi yox idi. O, öz ətrafındakı bütün şeyləri görür, ətrafında baş verənlərin hamısını anlayırdısa da, heç bir şey haqqında bir rəy deyə bilmir, həm də bilmirdi ki, nədən danışsın. Adamın özünün rəyi olmamasısa, necə də dəhşətlidir. Məsələn, şərab şüşəsinin necə dayandığı və ya yağışın necə yağdığını, ya da arabada mujikin necə getdiyini görürsən, lakin bu şüşənin və ya yağışın, ya da ki, mujikin nəyə lazım olduğunu, onların mənasını deyə bilmirsən və laf 1000 manat versələr də heç bir şey deyə bilməzsən. Kukinin və Pustavolovun sağlığında, sonra da baytar olanda, Olenka hər şeyi izah eləyə bilərdi və nə barədə deyirsən öz rəyini söyləyərdi. İndi isə həm başı, həm də ürəyi həyat kimi boşdur. Həyatı elə pis, elə acı keçirdi ki, sanki yovşan yemişdi. Şəhər yavaş-yavaş eninə uzununa böyüyürdü. Qaraçılar məhəlləsini daha küçə adlandırırdılar və Tivoli bağı ilə taxta anbarının yerində artıq evlər ucalırdı. Bir sıra döngələr əmələ gəlmişdi. Olenkanın evinin rəngi saralmışdı, damının tənəkəsi pas atmışdı, ambar qarın vermişdi, bütün həyəti qanqal və gicitkan basmışdı, Olenkanın özü də qocalıb xarab olmuşdu. Yayda eyvanda eləşərdi, əvvəlki kimi ürəyi bomboş olardı, darıxardı, ürəyi qısılardı, qışdasa pəncərənin yanında oturub qara tamaşa eləyərdi. Baharın ətri gələndə, külək kilsə zənglərinin səsini gətirəndə, keçmiş xatirələr birdən xəyalında canlanar, qəlbi şirin-şirin döyünər, ancaq bircə dəqiqəli gözlərindən sel kimi yaş axardı. Sonra yenə də boşluq, yenə də məlum deyildi ki, nə üçün yaşayırsan. Qoçaq adlı qara pişik ona sürtüşüb yavaşcadan xoruldayırdısa da, pişik nəvazişləri Olenkanı qan eləmirdi. Ona bu mu lazım idi? Ona elə bir məhəbbət lazım idi ki, bütün varlığına, bütün ruhuna, bütün ağlına hakim kəsilsin, onda düşüncələr doğursun, həyatına istiqamət versin, onun qocalmaqda olan qanını qızdıra bilsin. Odur ki, qoçağı dizinin üstündən itəliyib kədərlə deyirdi,
Yeri, yeri, sənlik burada bir iş yoxdur. Beləliklə, günlər, illər dolanırdı. Nə bir sevinç, nə bir fikir. Aşbaz Mavra nə desəydi, elə o da yaxşı idi. İsti iyul günlərindən birində, axşam çağı naxır küçədən keçib, həyəti toz dumanı ilə doldurduqda, kimsə ala qapını döydü. Olenka özü gedib qapını açdı və nəzər saldıqda donub qaldı. Mülki paltar geyinmiş və saç-saqqalı, artıq çallaşmış baytar Smirin darvazanın ağzında dayanmışdı. Birdən hər şey Olenkanın xatirində canlandı və o, özünü saxlaya bilməyib ağladı. Bir kəlmə də demədən başını onun sinəsinə qoydu və çox həyəcanlı olduğundan hər ikisinin evə necə gəldiklərini, oturub necə çay içdiklərini sezmədi. Olenka sevincindən əsə-əsə deyirdi, Əzizim, əzizim, Vladimir Platonuç, Allah səni hardan mənə göndərdi? İstəyirəm ki, burada həmişəlik kök salam, deyə o danışırdı. İstefaya çıxmışam və gəlmişəm ki, bəxtimi əskəri xidmətdən kənarda sınayım. Oturaq ömür sürüm. Bir də ki, oğlumu gimnaziyaya qoymaq vaxtı çatıb. Böyüyüb də axı, bilirsiniz, arvadımla barışmışam. Bəs, arvadınız hardadır? Deyə Olenka soruşdu. Oğlumla birlikdə mehmanxanada. Mən isə mənzil axtarıram. Pərvərdigara, canım, gəlin mənim evimə. Ev deyil, canım, mən sizdən heç nə almaram. Olenka həyəcanlanıb, yenə də ağladı. Burada olun, mənə isə fligel də kifayətdir, vallah mən şad olaram. Ertəsi gün artıq evin damını rəngləyib divarları ağardırdılar və Olenka əllərini belinə qoyub həyəti dörd dolanaraq sərəncam verirdi. Əvvəllərdə olan təbəssüm onun üzünü işıqlandırırdı. Uzun sürən yuxudan oyanmış kimi cana gəlmiş, təravətli olmuşdu. Baytarın arvadı gəlib çıxdı. O saçlarına qısa vurdurmuş, arıq və çirkin bir arvad idi. Üzündə şıltaqlıq ifadəsi var idi. Oğlu Saşanı da özü ilə bərabər gətirdi. Saşa yaşına görə artıq 10 yaşına girmişdi. Boyca kiçik, dolğun bir oğlan idi. Aydın mavi gözləri var idi. Yanaqları batıq idi. Uşaq həyətə girən kimi pişiyi qovmağa başladı və həmin saat onun şən, sevincli gülüşü eşidildi. Xala, bu pişik sizindir, deyə Olenkadan soruşdu. Xahiş eləyirəm ki, balalayanda balasının birini bizə verəsiz. Anam sıçandan yaman qorxur. Olenka onunla söhbət elədi. Ona çay verdi və onun qəlbi birdən istiləşdi. Şirin-şirin döyündü. Sanki bu uşaq onun doğma balası idi. Saşa axşamüstü yemək otağında oturub dərslərini hazırladıqda, Olenka ona nəvazişlə baxıb, onun halına yanaraq pıçıldayırdı. Mənim əziz balam, gözəl balam, gör bir Allah səni necə ağıllı, necə ağ-bağ yaradıb. Dörd bir tərəfi su ilə əhatə olunan quruya ada deyilir, deyə Saşa kitabdan oxuyurdu. Quruya ada deyilir, deyə Olenka təkrar eləyirdi. Neçə il sustuqdan sonra fikir yoxluğundan onun inamla söylədiyi birinci rəyi idi. Quruya ada deyilir. İndi daha onun öz rəyləri var idi. Axşam yeməyi zamanı Saşanın ata-anası ilə indi uşaqlar üçün gimnaziyada oxumağın çətin olmasından, lakin klassik təhsilin real təhsildən hər halda daha yaxşı olmasından danışırdı. Deyirdi ki, gimnaziyanı qurtarandan sonra bütün yollar açıqdır. İstəyirsən get həkim ol, istəyirsən mühəndis. Saşa gimnaziyaya getməyə başladı. Onun anası Xarkova bacısının yanına getmişdi. Qayıtmırdı. Atası hər gün harasa heyvan sürülərinə dəyməyə gedirdi və elə olurdu ki, üç gün evdə olmurdu. Onda Olenkaya elə gəlirdi ki, Saşanı tamamilə yaddan çıxarıblar. O, bu evdə artıqdır. Acından ölür. Odur ki, Saşanı fligelə öz yanına gətirib, onu balaca otaqda yerləşdirirdi. Artıq yarım il idi ki, Saşa fligeldə onun yanında yaşayırdı. Olenka hər səhər onun otağına gəlirdi. Saşa əlini başının altına qoyub, bərk yatırdı. Sanki nəfəs almırdı. Olenkanın ürəyi gəlmirdi ki, onu yuxudan oyatsın. O, kədərli-kədərli deyirdi. Saşinka, qalx əzizim, gimnaziyaya getmək vaxtıdır. Saşa qalxıb geyinir, dua eləyəndən sonra oturub çay içirdi. Üç stəkan çay içib,
iki yekə bublik və üstünə kərə sürtülmüş yarım dənə fransız bulkası yiyirdi. Hələ yuxulu olduğu üçün Saşanın kefi olmurdu. Saşinka, amma sən təmsili yaxşı əzbərləməmsən, deyirdi Olinka və ona elə baxırdı ki, güya onu uzaq bir yola salırdı. Sən də mənə bir dərd olmuşsan, əzizim, çalış, oxu, müəllimlərinin sözünə qulaq as. Siz Allah bəstirin də. Bundan sonra balaca Saşa başında yekə kartuz, dalında çanta küçə ilə gimnaziyaya gedirdi. Onun dalınca da yavaş-yavaş Olenka gedirdi. Saşinka, deyə onu çağırırdı. Saşa dönüb baxdıqda Olenka onun ovcuna bir xurma və ya karamel konfet basardı. Saşa gimnaziyanın yerləşdiyi döngəyə çatdıqda xəcalət çəkərdi ki, bu hündür boy, yoğun arvad onun dalınca gəlir. Odur ki, dönüb deyirdi, Xala, qaydın evə, indi daha mən özüm rahat gedirəm. Olenka dayanırdı və Saşa gimnaziyanın qapısında gözdən itincəyə qədər kirpik vurmadan onun arxasınca baxırdı. Ah, o Saşanı nə qədər istəyirdi. Onun keçmiş ünsiyyətlərindən heç biri indiki qədər dərin olmamışdı. Keçmişdə onun qəlbi heç bir zaman bu qədər sədaqətlə, bu qədər qərəzsiz və belə bir sevinclə təslim olmamışdı. Analıq hissi getdikcə onda daha çox alışıb yanırdı. Ona yad olan bu uşağın yolunda, onun yanaqlarındakı batıqların yolunda, onun kartuzu yolunda Olenka bütün həyatından keçərdi. Sevinclə, gözlərində şəfqət yaşları ilə keçərdi. Nə üçün? Bunu kim bilir nə üçün? Saşanı yola saldıqdan sonra o, məmnun, ürəyi sakit və məhəbbətlə dolu halda yavaş-yavaş evə qayıdardı. Son yarım ildə təravətə gəlmiş üzü gülər, işıq saçardı. Yolda qabağına çıxan adamlar ona baxaraq ləzzət alıb deyərdilər. Salam, Olga Simeonovna, qadası, qadası necə dolanırsız? O bazarda, indi gimnaziyada oxumaq çətinləşib, deyə nağıl eləyərdi. Zarafat deyil, dünən birinci sinifə əzbərdən bir təmsil, latıncadan tərcümə məsələ veriblər. Uşaq bunların öhdəsindən necə gəlsin axı? Bundan sonra o müəllimlər, dərslər, şagirdlər haqqında danışmağa başlayardı. Onlar haqqında Saşanın dediklərini təkrar eləyərdi. Gündüz saat 3-ə işləyəndə birlikdə nahar eləyərdilər. Axşamı birlikdə dərs hazırlayardılar, birlikdə də ağlayardılar. Saşanı yatağına uzandırıb xeyli müddət ona xat çəkərdi, pıçıltı ilə dua oxuyardı. Özü də yerinə uzanar, uzaq və dumanlı gələcəyə dalıb, xəyallarına gətirərdi ki, gimnaziyanı bitirəndən sonra Saşa həkim və ya mühəndis olacaq, onun özünün mülkü, atları, faytonu olacaq, evlənəcək, arvadı ona uşaq doğacaq, o yuxuya gedərkən də bunları fikirləşir və yumulmuş gözlərindən yanaqlarına yaş axırdı. Qara pişik onun yanında uzanıb xoruldayırdı. Ala qapı birdən bərk-bərk döyüldü. Olenka yuxudan oyanıb qorxusundan nəfəs almırdı. Ürəyi şiddətlə döyünürdü. Yarım dəqiqə sonra qapı yenə döyülürdü. Olenka bütün bədəni əsə-əsə Xarkovdan teleqram gətiriblər, deyə düşündü. Anası Saşanı Xarkova öz yanına aparmaq istəyir. Ah, pərverdigara, Olenka məyus olurdu. Onun başı əl-ayağı soyuyur və ona elə gəlirdi ki, dünyada ondan bədbəxt adam yoxdur. Lakin daha bir dəqiqə sonra səslər eşidildi. Baytar klubdan qayıdırmış. Allaha çox şükür, deyə Olenka fikirləşdi. Ürəyindəki ağırlıq yavaş-yavaş yox olurdu. Özünü yenə də yüngül hiss eləyirdi. O yerinə uzanaraq Saşa haqqında düşünürdü. Yan otaqda bərk yuxuya getmiş Saşasa bəzən yuxulu-yuxulu deyirdi. Mən sənə göstərərəm, rədd ol, savaşma! 1899-cu il hekayənin sonu. Bir hekayəsini bitirdik müəllifin, Çexovun maraqlı hekayələrindən biri idi. Maraqlı hekayələrindən biri idi və adam oxuyub bitirəndən sonra əslində dərhal ona şərh vermək istəyir, yaxud da belə deyim, öz fikirlərini bölüşmək istəyir, amma təbii ki, bizim bölüşmək günümüz həftənin 5-ci günüdür. Ona görə mən də bölüşəcəklərimi saxlayıram həmin günə qonağımızla və eyni zamanda da sizlə bölüşməyə. İndi isə təbii ki, mən başlayacağım növbəti hekayəmizi, Çexovun növbəti hekayəsini, kiçik həcmli hekayələrindən birini sizin üçün səsləndirməyə. Hekayənin
Adı belədir və yeri gəlmişkən, o da Çexovun məşhur hekayələrindən biridir. At familiyası. Bəli, at familiyası. Başlayırıq. İstefaya çıxmış general-mayor Buldayevin dişi ağrıyırdı. O, ağzını araq və konyakla yaxalayır, ağrıyan dişinə müşdük qırı, tiryək, skipidar, neft qoyur, üzünə yod sürtür, qulaqlarına spirtli pambıq tıxıyırdı, lakin bunların heç bir köməyi olmurdu. Həkim gəldi, generalın dişini qurdaladı, kinə yazdı, lakin bu da kömək eləmədi. Ağrıyan dişin çıxarılması təklifinə də general razı olmadı. Evdəkilərin hamısı, generalın arvadı, uşaqları, qulluqcusu, hətta aşbaz Petka da diş ağrısına qarşı öz təkliflərini söylədilər. Buldayevin darğası İvan Yesveç onun yanına gəlib diş ağrısını ofsunla müalicə eləməyi məsləhət gördü, dedi. Zatəaliləri, 10 il bundan əvvəl bizim qəzada Yakov Vasiliç adlı bir vergi yığan qulluq eləyirdi. O, dişləri ofsunla sağaltmaqda çox mahir idi. Bir də görürdün ki, üzünü pəncərəyə tutub pıçıldayır, tüpürür, elə o dəqiqədə dişin ağrısı kəsilirdi. Ona belə bir vergi verilmişdi. O, indi hardadır? O, vergi dairəsindən çıxarılandan sonra Saratovda qaynanasının yanında yaşayır. İndi ancaq diş müalicə eləməklə dolanır. Hə, diş ağrıyanların hamısı onun yanına gedir, köməyi də olur. Saratovluları öz evində qəbul eləyir. Başqa şəhərdə yaşayanları isə teleqrafla müalicə eləyir. Zat aliləri, ona teleqram vurun. Yazın ki, bir Allah bəndəsinin dişləri ağrıyır. Müalicə eləməyinizi xahiş eləyirəm. Müalicə pulunu da poçtla göndərərsiz. Bu, boş sözdür, fırıldaqdır bu. Zat aliləri, siz bir cəhd eləyin. Arağa çox hərisdir. Özü də arvadı ilə deyil, bir alman qadından yaşayır. Söyüş söyəndir, amma məharətinə söz ola bilməz. General arvadı dilləndi. Alyosha, teleqram vur. Sən inanmırsan, amma mən bunu özümdə sınaqdan çıxarmışam. İnanmasan da göndərməyə nə var ki? Bundan əl-ayağın qurumaz ki? Buldayev onlarla razılaşdı. Yaxşı, siz deyən olsun. Belə vəziyyətdə adam nəinki vergi yığana, hətta şeytanın özünə də teleqram göndərər. Daha tab gətirə bilmirəm. Yaxşı da görüm, sənin o vergi yığanının harada yaşayırdı, ona nə yazaq, nə deyək? General stolun arxasında oturub qələmi əlinə aldı. Darğa dedi, Saratovda onu it də tanıyır, zat aliləri. Deməli, bax, buyurub yazırsınız ki, Saratov şəhərində deməli ki, hörmətli cənab Yakov Vasiliçə. Hə, Vasiliçə. Sonra? Vasiliçə də Yakov Vasiliçə. Familiyası da, familiyasını unutmuşam. Vasiliçə Zəhrimar. Onun familiyası necə idi? Bura gələnə də yadımdan idi. İcazə verin bir dəqiqə. İvan Yevseyç gözlərini tavana zilləyib fikirləşdi. Onun dodaqları tərpənirdi. Buldayevlə arvadı səbirsizliklə gözləyirdilər. Hə, nə oldu, de görək. Bu saat, Vasiliçə, Yakov Vasiliçə, yadımdan çıxıb, özü də çox sadə familiyadır, elə bil, at familiyasıdır. Madyanov, yox, Madyanov deyil, dayanın, dayanın, yoxsa Ayğırovdur, yox, Ayğırov da deyil. Onu bilirəm ki, elə bil, ata məxsus bir şeydir, ancaq nədirsə, yadımdan çıxıb, Dayçazadə, yox, dayanın, Madyanzadə, Köpəyov, bu daha at familiyası deyil, it familiyası oldu. Dayçayev, yox, Dayçayev deyil, Atov, Atlızadə, Dayçalı, yox, bunlar da deyil. Yaxşı, bəs mən ora necə yazım, sən bir fikirləş görək. Bu saat, Qulanov, Qulanlı, Qulanzadə, generalın arvadı soruşdu. Bəlkə Yabızadə? Yox, elə deyil. Alaşayev, yox, bu da deyil. Yadımdan çıxıb. General acıqlandı. Ay, sən öküz vursun, yadından çıxıbsa, bəs nə üçün baş beynimizə aparırsan, rədd ol burdan. İvan Yevseyç ağır-ağır otaqdan çıxdı. General səlləri ilə üzünü tutub otaqdan otağa gəzişməyə başladı. O, ahvay eləyə-eləyə deyirdi. İlahi, bu nə dərddir, mən düşdüm. Dünya gözümə dar olub. Darğa bağa çıxdı və gözlərini göyə dikib,
vergi yığanın familiyasını fikirləşməyə başladı. Ayğıreviç, Ayğırçıyev, Ayğırçızadə, Ayğırçılı, yox belə deyil, Atçıyev, Atçızadə, Atçılı, Madyanzadə. Biraz keçdikdən sonra onu generalın yanına çağırdılar. Yadına düşdü? Zat aliləri, heç cür yadıma sala bilmirəm, ey. Bəlkə atdan oldu, ya da atdan zadə, hə, elə deyil? Evdəkilərin hamısı cürbəcür familiyalar icad eləməyə başladılar. Atların yaşına və cinsinə aid hər cür familiya söylədilər. Atın yalını, dırnağını, qoşqu ləvazimatlarını xatırladılar. Evdə, bağda, qulluqçu otağında və mətbəxtə adamlar o baş bu başa gedərək alınlarını ovuşdura-ovuşdura familiya axtarırdılar. Darğanı tez evə çağırırdılar. İlxıyev, İlxıçızadə, İlxıçıyev, İvan Yevseyç, yox, yox, heç biri, deyərək cavab verir və gözünü yuxarı dartıb, fikirləşə-fikirləşə ucadan deyirdi. Alaşzadə, Alaşalı, Alaşalıyev, ata, deyə uşaq otağından çağırdılar. Arabayev, Yüyənov. Bütün malikanə bir-birinə dəymişdi. Əziyyət çəkən və daha ağrıya dözə bilməyən general vergi yığanın familiyasını tapan adama 5 manat pul vəd elədi. Adamlar dəstə-dəstə İvan Yevseyiçin dalınca gəzirdi. Ona deyirdilər, Kəhərov, Kəhərzadə, Kəhərli. Axşam oldu, ancaq familiyanı hələ də tapa bilməmişdilər. Beləliklə telegram göndərmədən yatdılar. General bütün gecəni yata bilmədi. Otaqda o baş bu baş gəzişərək inildədi. Səhər saat 3-də evdən çıxıb darğanın pəncərəsini taqqıldatdı və ağlar bir səslə soruşdu. Yortanov deyil ki. Xeyr, zat aliləri, Yortanov deyil, deyə İvan Yevseyiç cavab verdi və bir günahkar adam kimi ah çəkdi. Bəlkə at familiyası deyil, başqa bir familiyadır. Zat aliləri, doğru sözümdür, at familiyasıdır. Burası laf dəqiq yadımdadır. Sən nə huşsuzsan, bu familiya indi mənim üçün dünyada hər şeydən əzizdir. Laf əldən düşmüşəm. Səhər general yenə də həkimin dalınca adam göndərdi. Qoy gəlib çıxarsın, day, dözə bilmirəm. Həkim gəldi və ağrıyan dişi çıxartdı. Elə o saatda ağrı kəsildi. General dincəldi. Həkim işini qurtarıb zəhmət haqqını aldıqdan sonra yola düşdü. Darvazadan çıxanda İvan Yevseyiçə rast gəldi. Hekayənin ardı. At familiyası hekayəsini dinləyirsiniz Anton Pavloviç Çexovun. Hekayənin ardısa belədir. Darğa yolun kənarında durub başını aşağı dikərək fikirləşirdi. Onun alnında əmələ gələn qırışıqlardan və gözlərinin ifadəsindən məlum olurdu ki, çox möhkəm fikirləşir. Mızıldaya-mızıldaya deyirdi. Səməndov, Səmənzadə, Tapqırov, Tapqırzadə, Yəhərov, Qayışov. Həkim ondan soruşdu. İvan Yevseyiç, əzizim, sizdən 5 çətvər yulaf ala bilərəm? Bizim kəndlilərdə yulaf var, amma yaxşı deyilək. İvan Yevseyiç küt bir nəzərlə həkimə baxdı. Qəribə bir şəkildə gülümsədi və heç bir söz demədən əlini əlinə vuraraq malikanəyə tərəf yürüdü. Elə sürətlə qaçırdı ki, sanki onu quduz it qovurdu. Özünü generalın kabinetinə soxub, sevinə-sevinə və qəribə bir səslə çığırdı. Zat aliləri, tapdım, tapdım. Allah həkimə can sağlığı versin. Yulafov, vergiğanın familiyası Yulafovdur. Yulafov, zat aliləri, Yulafova telegram göndərin. General qəzəblə, al, dedi. Və hər iki əlinin baş barmaqlarını, barmaqlarının arasına keçirib ona göstərdi. Daha sənin at familiyan mənə lazım deyil, ala. 1885-ci il. Hekayənin adı xoşbəxtlikdir. O xoşbəxtlik ki, bəşəriyyət, insanlıq onu uzun əsrlərdir, axtarır, amma hərə onu bir yerdə axtarır, hələ onu tanımır.
tapdım deyən olmayıb, gördüm deyən olmayıb. Burada da Çexovun öz yozumunu görəcəyi personajların belə deyim, simasında Çexov necə həll eləyib məsələni, xoşbəxtlik axtarışını, onun həllini, istiqamətini biz indi hekayəni dinləyəndən sonra ona şahid olacaq və beləliklə Çexovun yeni hekayəsini, xoşbəxtlik hekayəsinin qiraətini başlayırıq. Studiyada sizinlə mən Kamal Yaşar 2 saat ərzində, yəni bundan sonrakı 1 saat ərzində də Çexovun hekayələrini səsləndirəcəm və başlayırıq. Xoşbəxtlik Polonskiyə həsr olunur. Qoyun sürüsü düzənlikdən keçən Şlyax adlanan böyük, geniş yolun kənarında gecələdi. Sürünün keşiyini iki çoban çəkirdi. Dişləri tökülmüş, üzünün əzələləri titriyən 80 yaşlı qoca çoban tozlu bağay arpaqlarına dirsəklənərək yolun lap kənarında qarnı üstə uzanmışdı. Ucuz kisə tikmək üçün yarayan təlisdən paltar geymiş, qalın qara qaşlı, bığ yeri hələ tərləməmiş cavan çobansa əllərini başının altına qoyub dalı üstə uzanmışdı. Yuxarıya baxırdı. Onun başı üstə kəhkəşan uzanıb gedir, ulduzlar göz qırpırdı. Çobanlar tək deyildi. Yola çökmüş qaranlıqda onlardan bir sajen aralı yəhərli bir at, atın yanındasa yəhərə söykənmiş bir kişi dayanmışdı. Onun ayaqlarında böyük uzunboğaz çəkmə, əynində qısa arxalıq var idi. Bütün görkəmindən hiss olunurdu ki, ağanın atlı qoruqçularından biridir. Dümdüz və hərəkətsiz qamətindən, hərəkətlərindən, çobanlarla və atla rəftarından görünürdü ki, öz qədir qiymətini bilən ciddi və ağıllı bir adamdır. Hərbçilərə məxsus qıvralığın əlamətləri, ağalar və müdirlərlə tez-tez oturub durmaq nəticəsində əldə edilən təkəbbürlü və mərhəmətli ifadə, hətta qaranlıqda da seçilirdi. Qoyunlar yatmışdı. Artıq göyün şərq hissəsini bürüməkdə olan şəfəqin boz rəngli fonunda yatmamış qoyunların kölgələri orada-burada görünürdü. Bu qoyunlar ayaq üstə dayanıb başlarını aşağı sallayaraq nə barədəsə fikirləşirdilər. Onların yalnız geniş düzən, geniş göy, gündüzlər və gecələr haqqındakı təəssüratlarından doğan çoxdankı uzun fikirləri ehtimal ki, bu qoyunların özlərini də heyrətə gətirmişdi və onlara elə əzab verirdi ki, hissiyatlarını belə itirmişdilər və indi yerlərində mıxlanıb dayanaraq nə yad bir adamın burada olduğunu, nə də itlərin narahatlığını duyurdular. Hərəkətsiz, yuxulu havada yeknəsək bir xışıltı var idi ki, düzənə çökmüş yay gecəsi bunsuz ola bilməz. Cırcıramalar ara vermədən oxuyur, bildirçinlər ötür və sürüdən bir verst uzaqda olan, ortasından kiçik çaylar axan söyüdlü dərədə körpə bülbüllər könülsüz-könülsüz cəh-cəh vururdular. Atlı qoruqçu çobanlardan od alıb çubuğunu yandırmaq üçün dayanmışdı. O, çubuğunu yandırıb axıra qədər çəkdikdən sonra bir kəlmə də danışmadan yəhərə dirsəklənib fikrə getmişdi. Cavan çoban ona zərrə qədər də əhəmiyyət vermirdi. Uzanıb, göyə baxmaqda davam eləyirdi. Qocasa atlı qoruqçunu xeyli süzdükdən sonra soruşdu. Makarovun malikanəsindəki Pantoley deyilsən sən? Özüdür ki, var, deyə atlı qoruqçu cavab verdi. Deyirəm də, tanımadım, dövlətdə olacaqsan. Hardan gəlirsən? Kovulyovdakı sahədən. Uzaqdan gəlirsən, yoxsa sahəni yardarlığa verirsiniz? Yardarlığa da verdiyi icariyə də, bostan üçün də, şəxsən mən dəyirmana getmişdim. Gözlərinin və burnunun yanlarını tük başmış, boz rəngli, iri, qıllı, qoca köpək, yad adama eytina eləmədiyini göstərməyə çalışıb, atın ətrafını sakit-sakit 3 dəfə dolandıqdan sonra qocalıqdan xırıldayan səsi ilə, hirslə hürə-hürə gözlənilmədən birdən-birə
atlı qoruqçunun üstünə cumdu. Qalan itlər də özlərini saxlaya bilməyib, hər tərəfdən yürüdülər. Qoca dirsəklənib üstə qalxdı. Sus, lənətə gəlmiş, deyə qışqırdı. Murdarın biri, görüm səni yerə girəsən. İtlər sakitləşdikdə, qoca yenə də əvvəlki vəziyyətini alıb, yavaşca dedi. Hə, Kovalyovskidə Yefim Jmenya düz Voznesin günü oldu. Gecə vaxtı dalla danışmaq günahdır. Öldü. Hə, öldü, amma murdar qoca idi o. Eşitmiş olarsan yəqin. Yox, eşitməmişəm. Dəmirçi Stepkanın əmisi Yefim Jmenya. Onu bütün mahal tanıyırdı. Yaman məlun qoca idi. Mən 60 ildir ki tanıyırdım. Fransızları qovandan sonra Çar Aleksandr arabayla Taqanrokdan Moskvaya gedən vaxtdan. Hə, rəhmətlik. Rəhmətliklə Çarın qabağına bərabər getmişdik. O zaman böyük yol Baxmuta getmirdi. Yasavulkadan Qorodishiyə gedirdi. İndiki Kavlovski olan yerdə torağa yuvaları var idi. Adnımını har atırdın, torağa yuvası idi. Mən hələ onda gördüm ki, Jmenya ürəyi təmiz adam deyil, hiyləgərin biridir. Mənim gözümdən qaçmaz. Bir adam ki, mujik ola, özü də dinib danışmaya, qoca arvadların gördüyü işlərə baş qoşa, tək tənha yaşamağa can ata, ondan yaxşılıq umma. Yefim də cavanlığında görərdin ki, dinib danışmır. Nə bilim, ey, adama əyri-əyri baxır, toyuq görən xoruz kimi hisslənib qabarırdı. Nə kilsiyə, nə uşaqlarla küçəyə gəzməyə, nə də ki, meyxanaya gedərdi. Belə adəti yox idi. Çox vaxt tək oturardı. Ya da qarılarla pıçıldaşardı. Cavan idi, amma arı saxlayanlara, bostan sahiblərinə muzdurluq eləyirdi. Görərdin ki, əməli salih adamlar bostana gələrdilər. Onun becərdiyi qarpızlar, qovunlar başlayardı fit çalmağa. Bir dəfə cəmaatın gözü qabağında bir durna balığı tutdu. Balıq da ha-ha-ha eləyib qəhqəhə çəkdi. Pantaley dedi, hə, olanda olur. Cavan çoban böyrü üstə çevrilib, qara qaşlarını qaldıraraq qocaya diqqətlə baxdı. Qarpızların fit çaldıqlarını öz qulağınla eşitmisən? Deyə soruşdu. Allahın izni ilə eşitməmişəm, deyə qoca nəfəsini dərdi. Cəmaat danışır. Və bunda nə var ki? Şeytan istəsə, laf daş da fit çalmağa başlayar. Əsgərlikdən buraxılmazdan əvvəl qaya 3 gün 3-cə uğuldadı. Özüm öz qulağımla eşitmişəm, qaya uğulduyurdu. Durna balığı da ona görə qəhqəhə çəkib ki, Jmenya balıq əvəzinə cin tutub. Qocanın yadına nəsə düşdü. O cəld dizi üstə əyləşib sanki soyuqdan büzüşürmüş kimi əllərini əsəbliklə paltarının qoluna soxdu və arvadlar kimi tez-tez burnunda Allah özün saxla, özün rəhm elə, dedi. Bir dəfə çay kənarı ilə Novopavlovkaya gedirdim. Göyün üzünü qara bulud almışdı. Bir tufan idi ki, Allah göstərməsin. Nə ki gücüm var idi, qaçırdım. Onda gördüm ki, yolda göyəm kollarının, hə, onda göyəm çiçək açmışdı. Arası ilə ağ bir kəl gəlir. Ay, fikirləşdim ki, bu kimin kəl olsun? Hardan azıb bura gəlib, quyruğunu buluya-buluya gəlir, böyürür. Qardaşlar, özümü kələ yetirdim. Elə yaxınlaşmışdım, gördüm, kəl deyil. Jmenyadır bu. Ya İsa, ya Peyğəmbər deyib xat çəkdim. Osa gözlərini bərəldib mənə baxaraq donquldandı. Yaman qorxdum. Yan-yana gedirdik, amma ona bir kəlmə deməkdən qorxurdum. Göy gürüldüyür, şimşək göyün üzünü zolaq-zolaq eləyir, söyütlər başlarını lal suyun üzərinə əyirdi. Bax, qardaşlar, yalan deyirəmsə, qoy Allah mənə qənim olsun. Görüm, imansız olun, birdən yoldan bir doğuşan qaçdı. Sonra dayanıb adam kimi dilə gələrək, "Salam, mujiklər," dedi. "Rədd ol, lənətə gəlmiş," deyə qoca atın dövrəsini təkrar dolanan qıllı köpəyə qışqırdı. Hələ də yəhərə söykənib yerindən qımıldanmayan atlı qoruqçu, "Olanda olur," dedi. O, bunu fikrə getmiş adamların danışdıqları sakit, boğuq bir səslə dedi. "Olanda olur," deyə o dərin bir məna və inamla təkrar elədi. Qocanın qızğınlığı bir qədər soyudu. "Bah, bah, bah, yaman məlun qoca idi," deyə davam elədi.
Əskərlikdən buraxıldıqdan 5 il sonra onu kantorda bərk kötəylədilər. O da öz qəzəbini bildirmək üçün bütün Kovilovska boğaz ağrısı xəstəliyi buraxdı. Onda da cəmaat qırıldı, saysız hesabsız, elə bil vəba xəstəliyi idi. Cavan çoban azca keçmiş soruşdu. Xəstəliyi necə buraxdı? Məlumdu necə. Bu işdə o qədər ağıl lazım deyil, təki istəyəsən. Jimeniya adamları gürzə ilanın yağı ilə öldürdü. Bu isə elə bir şeydir ki, cəmaat nəinki onun yağından, hətta nəfəsindən də ölür. Doğrudur, deyə Panteley onunla razılaşdı. O zaman uşaqlar onu öldürmək istədilər, amma qocalar qoymadı. Ha, onu öldürmək olmazdı, çünki o xəzinənin yerini bilirdi. Ondan başqa heç kəs bilmirdi. Xəzinə də tilsimli idi. Tapardın, amma gözünə görünməzdi. Osa səni görürdü. Görürdün ki, sahillə və ya meşə ilə gedir, kolların, qayaların dibində işıq-işıq dalınca yanır. Bu işıqlar kükürd işığına oxşuyurlar. Özüm görmüşəm, hamı gözləyirdi ki, Jimeniya xəzinənin yerini cəmaata göstərəcək, ya da özü qazıyıb tapacaq. Amma o deyirlər ki, nə özü yedi, nə də özgəsinə verdi. Ölüb getdi, nə özü qazıyıb tapdı, nə də cəmaata göstərdi. Atlı qoruqçu çubuğunu çəkdi və özünün uzun bığlarını, düzgün, böyük, sivri burnunu bir anlığa işıqlandırdı. Xırdaca işıq darələri onun əlindən qopub kartuzuna sıçrayır, yəhərin üstündən qaçışıb, atın beli ilə gedərək onun yalında, qulaqlarının dibində gözdən itirdi. O, bu yerlərdə xəzinə çoxdur, dedi. Bu sözləri deyib, çubuğunu tələsmədən sümürdü. Dörd bir tərəfinə göz gəzdirdi və nəzərini göyün ağarmaqda olan şərq hissəsində saxlayıb, dedi, xəzinə olmalıdır. A, buna söz ola bilməz, deyə qoca nəfəsini dərdi. Hər şeydən görünür ki, var, amma xəzinəni qazıyıb tapan yoxdur. Xəzinənin əsl yerini kimsə bilmir. Bir də indiki zamanda bütün xəzinələr tilsimlidir. Xəzinəni tapıb çıxarmaq üçün gərək tilsim biləsən, ay oğlan, tilsimsiz bir iş görmək olmaz. Jimeniya tilsimi bilirdi. Xəzinəni tapıb çıxarmaq üçün gərək tilsim biləsən, ay oğlan, tilsimsiz bir iş görmək olmaz. Jimeniya tilsim bilirdi. Ancaq o, daz şeytandan bir şey əldə eləyə bilərdin, xəzinəni gizləyib saxlayırdı ki, kiməsə qismət olmasın. Cavan çoban qocaya tərəf iki addım süründü və başını ovucuları içərisinə alaraq donuq baxışlarını ona zillədi. Onun qara gözlərində körpələrə məxsus bir qorxu və maraq ifadəsi parladı və gənc qaba sifətinin cizgilərini uzanıb bir-birinə qarışdı. O, diqqətlə qulaq asırdı. Müqəddəs kitablarda da yazılıb ki, burada çoxlu xəzinə var, deyə qoca davam elədi. Buna söz ola bilməz. Bir söz deyə də bilməzsən. İvanovqada Novopavlovqalı bir qoca bir əsgərə bir kağız göstərib. Kağızın üstündə də xəzinənin yeri. Hətta orada neçə pud qızıl və qızılın hansı qabda olduğu da çap edilibmiş. Bu kağızın üzü ilə xəzinəni çoxdan tapardılar. Neyniyəsən ki, xəzinə tilsimlidir. Yaxın durmaq olmur. Baba, niyə yaxın durmaq olmur? Deyə cavan çoban soruşdu. Yəqin ki, bir səbəb var. Bunu da ki, əsgər deməyib. Tilsimlidir. Tilsimini bilmək lazımdır. Qoca şövqlə danışırdı. Sanki yolçuya ürəyini boşaldırdı. Tez-tez və çox danışmağa adət eləmədiyindən sözləri burnunda deyirdi. Kəkələməyə başladı. Nitqindəki bu qüsuru hiss eləyəndə sözlərini başının, əllərinin və arıq çiyinlərinin hərəkəti ilə tamamlamağa çalışırdı. Hər dəfə hərəkət eləyəndə onun təliz köynəyi çin-çin olub çiyinlərinə doğru sürüşür, gündən və qocalıqdan qaralmış beli açıqda qalırdı. Qoca köynəyini çəkib düzəldirdisə də, o saat yenə də sivrilib düşürdü. Sözə baxmayan köynəyin əlindən, sanki cana gəlmiş qoca, nəhayət sıçrayıb ayağa qalxaraq danışmağa başladı. Xoşbəxtlik var, ancaq bu xoşbəxtlik torpağa bastırılıbsa, onun ki mənə xeyri bax, dövlət əbəs yerə saman kimi
qoyun qığı kimi bir xeyir vermədən batır. Oğlum, xoşbəxtlik isə çoxdur. O qədər çoxdur ki, bütün mahala çatar. Digər ki, onu bir nəfər də olsun görmür. Cəmaat bunu gözləyir ki, onu insanlar qazıyıb çıxarsınlar, ya da ki, dövlət əlinə keçirsin. Panlar təpələri artıq qazmağa başlayıblar, iy duyublar, mujiklərin xoşbəxtliyinə paxıllıq eləyirlər. Dövlətin dağlı başındadır, qanunda yazılıb ki, əgər bir mujik xəzinə tapsa, gətirib böyüklərə təhvil verməlidir. Ancaq qulaqlarının dibini görərlər, gözdə eşəyim, gözdə yaz gələr, yonca bitər. Qoca nifrətlə gülüb yerə iləşdi. Atlı qoruqçu qocaya diqqətlə qulaq asıb onun dedikləri ilə razılaşırdısa da, bütün görkəmindən və susmasından görünürdü ki, bütün bunlar onun üçün təzə deyildi. Bunları o çoxdan götür-qoy eləyib və qocaya məlum olduğundan daha çox şeylər bilir. Qoca başını xəcalətlə qaşıyıb dedi, Mən ömrümdə xoşbəxtliyi azı bir 10 dəfə axtarmışam ay oğul. Onu lap əsrli yerlərdə axtarmışam, həmişə də tilsimli xəzinələrə rast gəlmişəm. Atam da axtarıb, qardaşım da heç bir şey tapmayıb, xoşbəxtliyə çatmadan vəfat eləyiblər. Bir rahib mənim rəhmətli qardaşım İlyaya deyibmiş ki, Taqanrokda qalanın bir yerində 3 daşın altında xəzinə var. Bu xəzinə tilsimlidir. Yadımdadır bu əhvalat, mən 838-ci ildə 1838-ci ildə olmuşdu. O zamansa Matveyev təpəsində yaşayan bir erməni tilsim satırmış. İlya ondan tilsim alıb. Özü ilə 2 nəfər götürür, birbaş Taqanroqa yollanır. Ancaq qardaşım elə ki qaladakı yerə gəlib çatır, görür ki o yerin lap yanında əli tüfəngli bir əskər dayanıb. Bir səs sakit havada parçalanaraq düzənə yayıldı. Uzaqlarda nəsə bir şey zəhmlə guruldadı. Gürultu qayaya toxundu və taxtaq səsləri düzənə yayıldı. Elə ki səs eşidilməz oldu, qoca hərəkətsiz dayanmış Laqeyd Panteleyə baxdı. Cavan bir qədər fikirləşib, şaxtada badya yerindən qopdu, dedi. Hava artıq işıqlanırdı. Kəhkəşan artıq ağarıb, öz cizgilərini itirərək qar kimi ərməkdə idi. Göyün üzü tutulmuşdu və bulanıq bir rəng almışdı. Adam başa düşmürdü ki, göyün üzü açıqdı, yoxsa onu başdan başa bulud örtübdü. Yalnız şərqdəki aydın, parlaq zolaqdan və orada-burada parıldayan ulduzlardan məsələnin nə yerdə olduğunu başa düşmək olurdu. Səhərin ilk mehi südlücənin və keçən ildən qalmış qonur qanqalın budaqlarına səssiz-səmirsiz, ahəstə-ahəstə tərpədərək yolun kənarı ilə əsib keçdi. Atlı qoruqçu fikirdən ayılıb başını silkələdi. O, hər iki əli ilə yəhəri tərpətdi, qarın altını yoxladı və sanki atı minməyə cəsarət eləməyərək yenə də fikrə getdi. O, elədir, adamın ağzı dirsəyinə çatmır, xoşbəxtlik var, ancaq onu axtarıb tapmaq üçün dərrakə yoxdur. Bunu deyib, üzünü çobanlara çevirdi. Onun ciddi sifəti kədərli və məyus adamların üzü kimi istehzalı idi. O, sol ayağını qaldırıb üzəngiyə qoyaraq, aram-aram dedi. Bəli, xoşbəxtliyin nə olduğunu dadmadan öləcəyik. Bizdən cavan olanlar bəlkə görsünlər, bizimsə bu fikirdən əl çəkməli vaxtımızdır. O, şeh düşmüş uzun bığlarını sığallayıb, ehmalca atına mindi və bir şeyi yaddan çıxarmış ya da ürəyindəkilərin hamısını deməmiş adamlar kimi süzgün nəzərlə baxdı. Uzaqdakı mavi üfüqdə görünən axırıncı təpə dumana qarışıb əriyirdi. Orada heç bir şey tərpənmirdi. Orada-burada üfüqün və uçsuz-bucaqsız düzənliyin üzərində boy qaldıran keşik və qəbir təpələri sərt, cansız bir görünüşlə baxırdı. Onların sakit-sakit dayanmalarında və fağırlığında əsirlərə və insanlara tam laqeydlik hiss olunurdu. Daha min illər keçəcək, milyardlarla insan öləcəkdi. Olarsa yerlərində durduqları kimi nə ölmüşlər üçün təəssüf eləyəcək, nə sağ olanlarla maraqlanacaqdılar və bir nəfər də bilməyəcəkdi ki, onlar niyə dayanıblar, öz dərinliklərində düzənliyin hansı sirrini gizlədiblər. Yuxudan oyanmış qara qarğalar
qarıldamadan tək-tək yer üzərində uçuşurdular. Uzun ömürlü bu quşların nə təmbəl-təmbəl uçmalarında, nə hər gün eyni qayda ilə təkrar olunan səhərdə, nə də düzənin uçsuz-bucaqsızlığında heç bir şeydə bir məna yoxdur. Atlı qoruqçu gülümsüyüb dedi. Pərvərdigara, nə genişlikdir. Get xoşbəxtliyi axtar görüm. O səsini alçaldıb, üzünə ciddi bir ifadə verərək davam elədi. Burada yəqindir ki, iki xəzinə bastırılıb. Ağaların bu xəzinələrdən xəbəri yoxdur. Qoca mujiklər, xüsusilə əskərlər oranın yerini dürüst bilirlər. Bir zamanlar burada, bu təpəliklərdə, atlı qoruqçu qamçı ilə kənarı göstərdi. Quldurlar qızıl aparar, karvanlara baskın eləyərmiş, bu qızılı Peterburqdan İmperator Pyotr aparırlarmış. O zaman Pyotr Voronejdə donanma qururmuş. Quldurlar qızıl aparanları qırıb qızılı bastırmışlar. Sonrasa tapmamışlar. Başqa bir xəzinəni isə bizim don kazakları bastırıb. 12-ci ildə onlar fransızlara baskın eləyib düşməndən xeyli mal, gümüş və qızıl alıblar. Qayıdıb evlərinə gələndə eşidiblər ki, böyüklər qızıl və gümüşün hamısını onların əlindən almaq istəyir. Bu var dövləti müftəcə böyüklərə verməkdənsə, qoçaqlar onu bastırıb ki, heç olmasa uşaqlarına qismət olsun. Ancaq harda bastırdıqları da məlum deyil. O xəzinələr barəsində mən də eşitmişəm, deyə qoca mızıldandı. Bəli, deyə Pantaley yenə fikrə davam etdi. Belə, araya sükut çəkdi. Atlı qoruqçu dalğın-dalğın uzaqlara baxdı. Gülümsədi və sanki bir şey itirmiş ya da ürəyindəkilərin hamısını deməmiş adamlara məxsus bir ifadə ilə cilovu tərpətdi. At könülsüz-könülsüz addımladı. 100 addım gedəndən sonra Pantaley başını qətiyyətlə silkələyib fikrindən ayıldı. Ata bir qamçı çəkib onu dörd nala sürdü. Çobanlar tək qaldılar. Bu Pantaley ki var, Makarovun malikanəsindəndir. İldə 150 manat alır. Yeməyi içməyi də ağadandır, oxumuş adamdır. Sürüdə 3000-ə qədər qoyun var idi. Yuxudan oyanmış qoyunlar başqa bir işləri olmadığından alçaq, yarısı tapdalanmış otu könülsüz-könülsüz otlamağa başladılar. Günəş hələ çıxmamışdısa da, bütün təpələr və uzaqda buluda oxşayan şiş təpəli Saur qəbir artıq görünməkdə idi. Bu qəbrin təpəsindən göy kimi dümdüz və nəhayətsiz düzən, ağaların malikanələri, almanların, malakanların xutorları, kəndlər görünür. İti gözləri olan kalmıqsa, hətta şəhərləri və dəmir yol qatarlarını da görür. Yalnız buradan, sükuta dalmış düzəndən, ta qədimlərdən qalmış təpələrdən başqa torpağa bastırılmış xoşbəxtlik və qoyunların düşüncələri ilə işi olmayan özgə bir dünyanın varlığını görmək olar. Qoca yanındakı çomağını, bir ucu qarmaqlı uzun ağacını əli ilə yoxlayandan sonra ayağa qalxdı. O, dinmədən düşünürdü. Körpələrə məxsus qorxu və maraq ifadəsi cavan çobanın üzündən hələ də çəkilməmişdi. O, eşitdiklərinin təsiri altındaydı və səbirsizliklə qocanın ona yeni əhvalatlar danışacağını gözləyirdi. O, ayağa qalxıb öz çomağını götürərək soruşdu. Baba, sənin qardaşın İlya əskərə neynədi? Qoca onun sualını eşitmədi. O, cavan çobana dalğın-dalğın baxıb, dişsiz ağzını marçıldadaraq, sanki İvanovkada əskərə göstərilən o kağız fikrimdən heç çıxmır. Allah köməyin olsun, bunu Pantaleyə demədim. Axı, o kağızda göstərilmiş yeri arvad da tapar. Bilirsən hansı yerdir? Varlı dərədə. Bilirsən o yol qaz pəncərəsi kimi, yol qaz pəncəsi kimi üç kiçik dəriyə ayrılan yer var, ha? Bax, demək, ortadakı o dərə, bax, həmin o yerdir. Yoxsa gedib qazıyacaqsan? Bəxtimi sınayacam. Baba, xəzinəni tapıb neynəyəcəksən? Neynəyəcəm? Deyə qoca gülümsədi. Qoy bir tapım, onda görərlər ki, analar nə oğullar doğub. Mən bilirəm neynəyəcəm. Qoca, xəzinəni taparsa neynəyəcəyinə cavab verə bilmədi. Bu sual ömründə ehtimal ki, bu səhər birinci dəfə idi ki, ağlına gəlmişdi və onun üzündəki yüngül, laqeyd ifadəyə görə bu sual vacib, götür-qoy eləməli bir sual deyildi. Bir fikir
Sankanı mat koymuşdu ki, xəzinənin nə üçün təkcə qocalar axtarırlar, madam ki insanlar qocalıqdan hər gün ölə bilərlər, bu dünyanın xoşbəxtliyi onların nəyinə lazımdır? Lakin Sanka bu təəccübünü sual şəklində deyə bilmirdi və qoca da çətin ki ona cavab tapa biləydi. Ətrafını seyrək duman bürümüş qıpqırmızı əzəmətli günəş görünməyə başladı. Hələ soyuq olan enli işıq zolaqları şeh düşmüş otların arasında çimərək, sanki usanmadıqlarını göstərmək üçün şən bir görünüşlə yerin üstünə sərilməyə, uzanmağa başladı. Gümüşü yovşan, çöl soğanının mavi çiçəkləri və peyğəmbər çiçəkləri, hər şey sevinc içərisində al əlvan rəngə çalır, günəş işığını öz təbəssümü sayırdı. Qoca və Sanka ayrılıb hərəsi sürünün bir tərəfində dayandı. İkisi də gözlərini yerə zilləyib fikrə gedərək, dirək kimi hərəkətsiz dayanmışdı. Qocanın başından xoşbəxtlik fikri çıxmırdı. Cavansa gecəki söhbət haqqında fikirləşirdi. Cavan çobanı ona lazım olmayan və onun anlamadığı xoşbəxtliyin özü yox, insan səadətinin fantastik və əfsanəvi olması maraqlandırırdı. Yüzlərlə qoyun diksinib, anlaşılmaz bir qorxu içərisində sanki işarə ilə sürüdən aralandı. Qoyunların uzun və yorucu fikirləri bir anlığa Sankaya da sirayət eləyibmiş kimi, o da anlaşılmaz bir heyvani qorxu içərisində kənara sıçradısa da, dərhal özünə gəlib qışqırdı. Tfu, çər dəymişlər, quduruflar, ölü bitmirlər. Uzun müddətli və bərk bürkü olacağını vəd eləyən günəş, torpağı yandırmağa başlayanda gecə hərəkət eləyən və səslənən hər şey mürgü vurmağa başladı. Qoca ilə Sanka çomaqları əllərində, dua oxuyan dərvişlər kimi qımıldanmadan qoyun sürüsünün o tərəfində və bu tərəfində dayanıb dərin fikrə dalmışdılar. Onlar bir-birini artıq görmürdülər. Onlardan hər biri öz həyatı haqqında fikirləşirdi. Qoyunlar da fikirləşirdi. 1887-ci il. Hekayənin sonu. Davam edirik qaldığımız yerdən. Canlı kitabı dinləyirsiniz hazırda, radio antenin efirində və mən sizə Çexovun yeni bir qısa hekayəsini oxuyacam və verilişimizi bu günlük yekunlaşdıracağıq. Sabahsa eyni saatda davam eləyəcəyik və beləcə mən bu buraxılışın son hekayəsini sizin üçün səsləndirirəm. Çexov hekayənin adısa belədir. Zarafat. Aydın bir qış gün ortası. İliyə işləyən sərt şaxtadan qoluma girmiş Nadinkanın gizgahlarındakı qıvrım tellər və üst dodağı üzərindəki zərif tüklər gümüşü qrovla örtülür. Biz uca bir dağın başında dayanmışıq. Durduğumuz yerdən dağın ətəyinə qədər günəşi güzgü kimi əks elətdirən hamar eniş uzanır. Qıpqırmızı kətan örtüklü balaca xizək də yanımızdadır. Mən, gəlin Nadejda Petrovna, deyə yalvarıram. Tək bircə dəfə, inandırıram ki, başımızdan bir tük də əski olmayacaq. Nadinkasa qorxur. Kiçik qaloşlarından başlayıb, buzdağının sonuna qədər uzanan yol ona dəhşətli, ağlasığmaz dərəcədə dərin bir uçurum kimi görünür. Aşağı baxanda, mən onu sürüşməyə çağıranda az qalır. Nadinkanın ürəyi düşsün, nəfəsi kəsilsin. Uçuruma atılmağa cəsarət eləsə nə olar? Yəqin ki, ya ölər, ya da dəli olar. Yalvarıram, çəkinmək lazım deyil. Başa düşün ki, bu qorxaqlıqdır, ağciyərlikdir. Nadinka nəhayət yola gəlir. Mən onun üz-gözündən görürəm ki, bu razılığın özündə ölüm qorxusu var. Rəngi qaçmış, tir-tirəsən qızı xizəyə oturdub qucaqlayıram və biz birlikdə uçuruma atılırıq. Xizək güllə kimi uçur. Külək adamın üzünə çırpılır, vıyıldayır. Hikkəsindən sanki bizi bərk çimdiyləyir, elə bil başımızı bədəndən qoparmaq istəyir. Külək elə möhkəm əsir ki, nəfəs almaq olmur. Sanki iblis bizi caynağına alıb, nərilti ilə cəhənnəmə sürüklüyür. Yan yörəmizdəki əşyalar uzun, sürətlə qaçan bir zolaq təşkil eləyir. Bax, elə bircə anda keçəcək və sanki biz məhv olacaq. Mən sizi sevirəm, Nadya, dedim. Sürət getdikcə azalır, küləyin hayqırtısı və xizəyin səsi artıq o qədər də vahiməli deyil, nəfəs almaq asanlaşır və axır ki, biz dağın
ətəyinə çatırıq. Nadinka yarımcan haldadır, rəngi qaçıb, zorla nəfəs alır. Mən onun qalxmağına kömək eləyirəm. Qurtardı, bir də heç vaxt sürüşmərəm, deyə o, geniş açılmış, qorxu dolu gözlərini mənə dikir. Qətiyyən, az qala ölmüşdüm. Bir azdan sonra o özünə gəlir və sual dolu nəzərlərlə gözlərimə baxır. O dörd sözü, mən mi demişəm, yoxsa küləyin vıyıltısı mı? Mənsə onun yanında durub, siqaret çəkirəm. Diqqətlə, əlcəklərimə baxıram. O mənim qoluma girir və biz dağın ətrafında bir xeyli gəzişirik. Sir, deyəsən, ona rahatlıq vermir. O dörd söz deyilmişdi ya yox, hə? Ya yox, bu heysiyyət, şərəf, həyat, xoşbəxtlik məsələsidir. Çox vacib, dünyada ən vacib məsələdir. Nadinka səbirsiz, kədərli, nüfuz edici nəzərlərlə üzümə baxır, suallara çaşqın cavab verir, mənim söz açmağımı gözləyir. Ah, bu qəşən çöhrə necə də dəyişir, haldan hala düşür. Aydınca görünür ki, Nadinka özü ilə mübarizə aparır, nəsə demək, nəsə soruşmaq istəyir, lakin söz tapmır, utanır, qorxur, sevinç ona mane olur. Bilirsiniz nə var? Deyə o mənə baxmadan dillənir. Nə var? Soruşuram. Gəlin bir də sürüşək. Biz pillələrə çıxırıq. Mən yenə də rəngi qaçmış, tir-tir əsən Nadinkanı xizəyə oturduram. Yenə də biz dəhşətli uçuruma atılırıq, yenə də külək hayqırır, xizəyin xışıltısı eşidilir, yenə də enişin ən sürətli və küylü yerində mən pıçıldayıram. Mən sizi sevirəm, Nadinka. Xizəy dayananda, Nadinka dönüb indicə endiyimiz dağa nəzər salır, sonra diqqətlə mənim üzümə baxır, laqeyd, ehtirassız səsimə qulaq asır və onun bütün varlığı, hətta əlcəyi və papağı belə, böyük bir çaşqınlıq ifadə edir, üz gözündən sual yağır. Bu nə işdi? O dörd sözü kim deyirdi? Sən, yoxsa qulağım səsə düşüb? Bu sir onu narahat eləyir, özündən çıxarır. Yazıq qızcığaz suallara cavab vermir, qaşlarını düyünlüyür, gözləri dolur. Mən, bəlkə evə gedək, deyə soruşuram. Nadinkasa, mənimsə, mənim xoşuma gəlir sürüşmək, deyir və qızarır. Bəlkə bir də sürüşək, hə? Sürüşmək onun xoşuna gəlir. Bundan belə xizəyə oturarkən yenə onun rəngi qaçır, nəfəsi qorxudan tutulur, tir-tir əsir. Biz üçüncü dəfə sürüşürük və mən görürəm ki, o diqqətlə mənim üzümə baxır. Gözlərini dodaqlarımdan çəkmir, lakin mən dəsmalı ağzıma tuturam, öskürürəm və dağın ortasına çatanda tələsik pıçıldayıram. Mən sizi sevirəm, Nadya. Sir yenə sirliyində qalır. Nadinka susur, nə axtasa fikirləşir. Mən onu evə ötürürəm. O asta-asta getməyə çalışır. Addımlarını yavaşıdır, gözləyir. Gözləyir ki, mən o dörd sözü deyəcəm ya yox. Mən onun qəlbən istirab çəkdiyini, o sözləri külək deyə bilməzdi, heç istəmirəm də ki, onları külək demiş olsun deməkdən özünü zorla saxladığını görürəm. Ertəsi gün səhər Nadiyadan məktub alıram. Bugün Xizəylə sürüşməyə getsəz, məni də aparın, Nadya. Həmin gündən başlayaraq, mən hər gün Nadinkayla sürüşməyə gedirəm və hər dəfə pıçıltı ilə o dörd sözü təkrar eləyirəm. Mən sizi sevirəm, Nadya. Tezliklə Nadinka bu cümləyə şəraba, tiryəkə öyrəşən kimi öyrəşir. Bunsuz yaşaya bilmir. Dağda sürüşmək yenə ona dəhşətli görünür. Lakin indi qorxu və təhlükə hissi sevgi haqqındakı sözlərə, hələ də sirli qalan və qızın ürəyini üzən o dörd sözə xüsusi məlahət verir. Nadinka yenə də ikimizdən, məndən və küləkdən şübhələnir. Ona eşq elan eləyənin kim olduğunu Nadinka hələ də bilmir. Deyəsən, heç bunun fərqinə də varmaq istəmir. Hansı qabdan içirsən iç, təki sərxoş olasan. Bir dəfə sürüşməyə tək getdim. Nadya da buradaydı, gözləri ilə mən axtarırdı. Sonra o ürkək addımlarla yuxarı qalxmağa başlayır. Tək tənha sürüşmək dəhşətdir, laf dəhşət. O ağappaq ağarıb, tir-tir titriyir,
elə gedir, sanki bu yol onu eydama aparır. Amma bununla belə, o arxaya baxmadan, qətiyyətlə irəliləyir. Görünür, nəhayət qət eləyib ki, bir də sınaqdan keçirsin. Nağıl kimi şipşirin sözlər, mən olmayanda da eşidiləcəkmi? Mən qorxudan rəngi qaçmış qızın xizəyə oturduğunu, gözlərini yumub, həyatla həmişəlik vidalaşıb, yerindən tərpəndiyini, xizəyin xışıltısını eşidirəm. Nadinka, o dörd sözü eşidirmi bilmirəm. Yalnız onu görürəm ki, qız xizəkdən taqətsiz, heysiz halda qalxır. Amma sifətindən aydın görünür ki, Nadinkanın özü də bir şey eşidib-eşitmədiyini bilmir. Sürüşən vaxt varlığını bürümüş qorxu, onun eşitmək, səsləri seçmək, dərk eləmək qabiliyyətini əlindən almışdı. Budur, baharın ilk ayı, mart gəlir. Günəş daha da ilıqlaşır. Dağın buzu yavaş-yavaş qaralır, öz parlaqlığını itirir və nəhayət əriyir. Biz daha sürüşməyə getmirik. Yazıq Nadinka daha mənə o sözləri demir, eşitmir. Bir də axı kim deyəcəkdi o dörd sözü? Artıq külək əsmir. Mənsə Peterburqa getməyə hazırlaşıram. Uzun müddətə, bəlkə də elə həmişəlik. Bir dəfə yola düşməyimə iki gün qalmış, axşamüstü bağçada oturmuşdum. Nadinkanın yaşadığı qonşu həyətlə bu bağça arasında hündür hasar var. Hava hələ soyuqdur. Qar da ki, əriməyib. Ağaclar qış yuxusundadır. Amma baharın ətri aydın duyulur. Zağcalar da axşamüstü səs-səsə veriblər. Mən hasara yaxınlaşıb yarıqdan baxıram. Budur, Nadinka eyvana çıxır. Kədərli, intizarlı baxışlarını göyə dikir. Bahar küləyi onun solğun, qəmli çöhrəsinə oxşuyur. Bu külək ona buzdağındakı güclü küləyi, o dörd sözü xatırladır və onun sifətini sonsuz kədər bürüyür, yanağından yaş axır. Yazıq qızcığaz əllərini irəli uzadır. Sanki küləkdən o sözləri bir dəfə də deməyi xahiş eləyir. Mən küləyin birazca bərkiməsini gözləyib, pıçıltı ilə deyirəm. Mən sizi sevirəm, Nadya. İlahi, Nadinka necə də dəyişir? O qışqırır, gülür, əllərini küləyə sarı uzadır. Bu an elə şən, xoşbəxt, elə gözəl görünür ki, mənsə yola hazırlaşmaq üçün evə yollanıram. Bu hadisə lap çoxdan olub. İndi Nadinka ərdədir. Özümü gedib, yoxsa veriblərmi, bunun əhəmiyyəti yoxdur. Artıq onun üç uşağı var. Lakin bizim nə vaxtsa birlikdə sürüşməyə getməyimiz, küləyin ona, mən sizi sevirəm Nadinka kəlmələrini pıçıldamasını unutmayıb. İndi bu, onun üçün həyatının ən xoşbəxt, ən zərif, ən gözəl xatirəsidir. Mənsə artıq yaşa dolmuşam. Amma indinin özündə də heç cür başa düşə bilmirəm ki, o sözləri nə üçün deyirdim? Niyə belə zarafat eləyirdim? 1886-cı il. Hekayənin sonu.